Real TV'nin Türkiye bürosu birbaşa yayımda son dakika haberiyle Antalya Belek'ten məlumat verir. Azerbaycan Xarici İşler Naziri Ceyhun Bayramov Antalya Diplomatiya Forumu çerçevesinde bugünden, yani bir neçə dakika bundan önceden başlayarak iki tərəfli görüşler geçirir. Az önce Xarici İşler Naziri Ceyhun Bayramov BMT Baş Katibinin Avropa Asya Amerikalılar üzrə köməkçisi Miroslav Yenşe ile görüştü ve bu görüşdə bir sıra məsələlər müzakirə edildi. Hazırda isə mənim arxada gördüyünüz bağlı qapılar arxasında Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Xorvatiyalı həmkarı Gordon Grilich Radman ilə görüşür. Bu görüşdən sonra hansı məsələlər müzakirə edilib, bu barədə Xorvatiya Xarici İşlər Nazirinin jurnalistlərə kiçik bir açıqlama verəcəyi gözlənilir. Ceyhun Bayramovun, yəni Azərbaycan Xarici İşlər Nazirinin keçirəcəyi bir sıra görüşlər var. Və Türkiye Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə də iki tərəfli görüşlərin keçirilməsi planlaşdırılır. Ümumiyyətlə, qeyd edim ki, bu Antalya Diplomatiya Forumu 3 gün davam eləyəcək, yəni 20 iyuna qədər və bu forum çərçivəsində müxtəlif ölkələrdən foruma gələn baş diplomatların iki tərəfli və çox heyətli görüşlər keçirməsi gözlənilir. Onu da qeyd eləməliyəm ki, Azərbaycan Xarici İşlər Naziri ilə birlikdə Türkiyəyə, Antalya Beləyə Azərbaycanlı rəsmilər də gəlib. Onlar arasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü Hikmət Hacıyev, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Asambleyasının baş katibi Asif Hacıyev, Azərbaycan Milli Məclisinin üzvü deputat Tural Gəncəliyev də var. Real TV olaraq Antalya Diplomatiya Forumunu yaxından izləyirik.